زنن رامیزن سلام دوستا بو جو سزنن رامیزن درملیگ اونیزیق سلام رامیز Salam. Zəif necəsən? Dostlar, komandamıza baxaq. Bəli, oyunçularımız stada gəldi. Və bu mənim komandamdır. Deyon, Karol, Messi və Aguero. Və bu isə mənim komandamdır, dostlar. Düz, vuram. Abunə olub. Like atma, odunmanı. Oyun başlayacaq. O dəqiqə hücuma keçir. Amma yenə də odacam. Ronaldo, götürdüm topu dostlar. Deyong, Deyong, oy, oy, oy. Dostlar, bir də dirimlikdə hilə eləməyi sizə göstərəcəm. İndi Van Dijk hücuma keçmək istəyir. Aguero qoymadı. Van Bissaka, Van Bissaka. Dostlar, Van indi. Van Bissaka, Van Dragomir. Şimdi dinəy. Dinəy gidiyor. Dostlar, bunlar... Dinəy. Dostlar, gördünüz. Dostlar, gördünüz. Gördünüz mü necə oldu? Dostlar, şot 2-dən deyəsiz şot. Şimdi Salah getdindi. Salah götürdü o topu. Düşün. Aguero götürdü. Ən sevdiyim oyuncu Aguero vura bilmədi. Dostlar, gördüyümüz kimi... Videoya like atıp abone olmayı unutmayın. Yorum kısmında da mənə danışa bilərsiniz. Yəni sizin yorumlarınıza baxıb like atacağım. Uduzuruq indi dostlar Ramizə. Gedirik. Baxın dostlar, mən bunun belə oyuncuların açılmağını bilmirəm. Amma qapçım yaxşıdır. Muslera'dır. Burada bilirsiniz ki, genlər var. Yəni, mənim Musleram ən son gendi, yəni yüzlüydür. Salah. Salah. Gəldi. Karol. Karol vura bilmədi dostlar. Karol da yaxşı bir oyuncudur. Hücumçudur. Manolas. Gördünüz dostlar. Gördünüz dostlar. Gördünüz. Birinci tayı qutarır. Gördünüz dostlar. Ay, ay, ay. Dostlar, bura bilmədi. Bizim də biraz bəxtimiz var. Dostlar, Van Dijk'la gəldiyizdə. Dostlar, görürsünüz. 2-0. Dostlar, bu özü sevəkət və bu oyunu almır ki, çox zəifdir. Dostlar, bayaqdan görürsünüz nə qədər hücumlar çəkirəm ona. Amma ki, deyirəm zəifdə, amma deyir ki, yox, mən səni dostlar, yorum yazmırsınız. Mən də oxumayanda pis olmam. Yəni, 2-3 ayda video çəkmirdim. Yəni, üzr istəyirik. Əvvəl Cəsurla videolar çəkirdik. Videolar gəlirdi Cəsurla. Cəsurla da video gələcək. PUBG videolar gələcək, dostlar. Bəlkə bu videodan sonra Hüseynlə, Ramizlə də PUBG oynayacaq. Amma hələ gözləmək lazımdır. Amma hələ gözləmək lazımdır. Hüseyn.
İndi oyunun içində deyil, amma özü 5 yaşındadır dostlar. Amma bir qəşəng PUBG oynayır. Hə dostlar, deyir 6 yaşındayım. Deyir mən balacalatma. Dostlar, Dostlar, bu ayın 12-si və yaxud da 13-ü cəsur gələcək və cəsurla PUBG Bəli, videoları bəli, bəli. gələcək. Cəsur yorumlar bir iki nəfər yorumda yazıb ki, Cəsurla niyə PUBG gəlmir? Cəsur PUBG oynuyor. Sən də PUBG oynuyorsan niyə gəlmir PUBG videoları? Dostlar, mən video atmıram çünki dərslərdən əlaqəli videolar çəkə bilmirəm çünki məktəbə qoymurlar telefon aparmağa. Ona görə. Dostlar, bundan sonra Dreamlikdə necə hile olur, onu göstərəcəm. Dostlar, bəli, Ramiz məni uddu və təşəkkür edirəm bu videoya həmin kimi like edib abunə olmağı unutmayın və sağ olun.